Müğənni Yaqut Həşimova iddiaya görə öz həyat yoldaşı tərəfindən bıçaqla xəsarət yetirilərək öldürülüb. Onun bacısını görürsüz. O hazırda morqun qarşısındadır. Cinayət hadisəsi ilə bağlı hüquq mühafizə orqanları araşdırma aparılır. Verilən məlumata görə Yaqut Həşimovanın həyat yoldaşı polisə gələrək təslim olub və hadisəni törətdiyini etiraf edib. Hazırda istintaq davam etdirilir. Arzu yakıtsız kaldım. Her şeyim dilim uçup yakıt deyip yanacağım. Arzu ben ölürüm. Arzu ben ne kadar isterim sakin olam. Ben sakin olmak isterim. Ben sakin olabilmeyeceğim. Arzu. Ailesinin dediğine göre Yaqut Həşimovanın hayat yoldaşı bir müddətdir ki narkotik maddələrdən istifadə edir və tez-tez həyat yoldaşından narkotik maddələrin istifadəsi üçün pul alıb və aralarında tez-tez bundan bağlı mübahisələr gedib və ehtimal edir ki ailəsi söz-söhbət də elə onun narkotik vasitədən istifadə etməsi olub. Onlar artıq 8 ay olar ki bir yerdə yaşamırdılar. Bu sözləri ailə üzvləri deyir.